Salam dostlar, kitabla terapiya mən Sirius Pirəfti ilə davam edir. Dostlar, hər bir insanın həyatı 3 hissədən ibarətdir. Keçmişi, indisi və gələcəyi. İnsanların həyatında olan problemlər bu 3 hissədən birində gizlənir. Ya keçmişində, ya indisində, ya da gələcəyi ilə bağlı olan problemlərdən. Mən sizlərin həyatınızın hər bir hissəsi üçün bir kitab təqdim edəcəm ki, o kitabları oxuyub, əgər əməl etsəz, mütləq uğur qapıları hər birinizin üzünə açılacaqdır. Keçmişdə olan problemlərimizi həll etmək üçün arxadakı körpüləri yandıraq, indiki problemlərimizi həll etmək üçün çətin olsa da həyat davam edir və gələcəkdəki problemlərimizi həll etmək üçün Hər Bir İnsan Hökümdardır adlı kitab oxumağı siz əzizlərə tövsiyə edirəm. Dostlar, həyatımızın bu üç hissəsi bir şeyə daxildir. O da zamandır. Zamanı necə yeyək adlı bu kitab bizlərə zamanımızı necə idarə etməyi, hədəfləri necə müəyyən etməyi və onlara doğru necə addımlamağı bizlərə öyrədəcəkdir. Sonda bunu deyim ki, əgər bu kitablarda yazılanları oxumaqla kifayətlənsək, heç bir müvəffəqiyyət əldə etməyəcək. Kitablarda yazılanları oxuduqdan sonra, əgər əməl edəriksə, mütləq uğur qapıları hər birimizin üzünə açılacaqdır. Və həmçində bunu qeyd etmək istəyirəm ki, bu 4 kitabın, bu 4 gözəl kitabın müəllifi Azərbaycanlı yazar cənab Rövşən Abdullaoğludur. Buradan da cənab Rövşən Abdullaoğluna bu cür gözəl kitablar yazıb bizlərə təqdim etdiyi üçün təşəkkürlərimizi bildiririk. Sağ olun, gələn görüşlərə dək.